Deputat Rafael Cəbrayılov deputat vəsiqəsini girov qoyaraq küllü miqdarda borc götürməsi, onun borclarının ümumilikdə bir neçə milyonu ötməsi barədə xəbərlər siyasi gündəmin əsas mövzularındandır. Rafael Cəbrayılov əvvəlcə Fətəliyeva Təranə Rasim qızından 300 min dollar borc alması müqabilində deputat vəsiqəsini girov qoyub. O, notarial qaydada təsdiq olunmuş şəkildə 9 sentyabr 2015-ci ildə Təranə Fətəliyevadan 300 min ABŞ dolları borc alıb, lakin ödəyə bilməyib. Buna görə də Təranə Fətəliyeva Abşeron rayon məhkəməsinə müraciət edib və məhkəmə 15 fevral 2019-cu ildə iddiaçının xeyrinə qiyabi qətnamə qəbul edib. Rafael Cəbrayılov isə məhkəmənin qərarı ilə razılaşmayıb və apellyasiya şikayəti verib. Apellyasiya məhkəməsi 1-ci instansiya məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bu barədə məlumatlar xəbər portallarında yayılar yayılmaz, o da məlum oldu ki, deputat Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin müəlliməsi Xatirə Nəcəfovadan 300 min dollar borc alıb və qarşılığında deputat vəsiqəsini ona girov olaraq verib. Sabit. Gələcəksən bu evə, çay içib pulu götürüb gedəcəksən. Sözsən, bu məsələ başım üçünürəm, Cavid. Mən baxıram, Allaha şükür, o əldiyərdə itib batan olanı oxşamışsan. Başqa nə ola bilər? Yox, mən narıxam. Yox, başqa, yox, başqa nə ola bilər? Çox incitdilər. Qadın xanım, pul almışıqsa, başqa nə ola bilər? Sonra yenə də deyəcəm ki, Cavid, dur gəl, gəl bir 50-60 gündə götür. Gələcəksən, bir istəyirsən, çay içəcəksən. Xatır xanım gəlməyəcək. Xatirə xanım gələr, yoldaşımla tanış olar, gəlməzsə, gün sağ olsun, bacı özürlər. Sən gələcəksən ona, Cavid. Gələcəksən, oturacaqsın, çay içəcəyik və sonra mən əminəm ki, sonra sən məndən dost olacaqsın. Onlar hamıyla dostdur, hələn ki, düşmənçiliyimiz yoxdur. Yəni, şeydir, başı üçün, indi bu... Hamıyla dostdur, hamıyla. Sizlə də dost olmaq istəyərik. Amma ki, siz dostluq edəyən. Kişi, mən... Başqa bir məlumata görə isə Rafael Cəbrayılovun Ağbank Açıq Səhmdar Cəmiyyətinə ümumilikdə 3 milyon 777.794 manat və 226.848 manat məbləğində kredit borcu var. Bu borc öhdəliyi ilə bağlı məhkəmədə keçirilib və prosesdə sözgedən məbləğin cavabdeh Cəbrayılov Rafael Kamil oğlundan Ağbank Açıq Səhmdar Cəmiyyətinin xeyrinə tutulmasına qərar verilib. Beləliklə, millət vəkili Rafael Cəbrayılovun Ağbank Açıq Səhmdar Cəmiyyətinə 4 milyon 104 min 642, ayrı-ayrı şəxslərə 1 milyon 20 min manat, ümumilikdə 5 milyon 124 min 642 min manat məbləğində borc olduğu bəlli olur. Göstərilən məbləğin deputat Rafael Cəbrayılovun borcunun yalnız bir hissəsini təşkil etdiyi, onun müxtəlif banklara və ayrı-ayrı şəxslərə yenə küllü miqdarda borcu olduğu deyilir. Milli Məclisin İntizam Komissiyasının sədri Ağacan Abıyev Rafael Cəbrayılovun 300 min ABŞ dolları borc qarşılığında deputat vəsiqəsini girov qoymasına münasibət bildirib. Abıyev açıqlamasında demişdi ki, hazırda deputatlar məzuniyyətdədirlər. Stat. Hazırda məzuniyyətdəyik. Bir həftədən sonra məzuniyyət başa çatır. Yəqin ki, Rafael Cəbrayılovun deputat vəsiqəsini banka girov qoyması ilə bağlı məsələni məzuniyyətdən qaydandan sonra müzakirə edəcəyik. Ancaq bununla bağlı əvvəlcə Milli Məclis rəhbərliyi ilə müzakirə aparılmalıdır. Müzakirə aparılandan sonra İntizam Komissiyasının müvafiq qərarı olacaq. Gəlin, hələ tələsməyək. Məzuniyyət bitsin. Millət vəkilləri bir araya gəlsin ki, yığılıb müzakirə apara bilək. Statın sonu. Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini Milli Məclisin deputatı Siyavuş Novruzov isə bildirib ki, deputat vəsiqəsini girov qoymaq ən azı cinayətdir. Stat. Xalq verib bu mandatı deputatlara. İnsanlar cəmiyyət seçib, etibar edib. Həmçinin xalq təmsilçisi kimi parlamentə göndəriblər. Hər hansı şəxsi marağa görə nəinki şəxsiyyət vəsiqəsini, hansısa sənədi, deputat vəsiqəsini girov qoymaq ən azı cinayətdir. Bu məsələyə ancaq İntizam Komissiyası baxa bilər. O da ancaq Milli Məclis sədri təklif verərsə. Bizim daxili nizamnamaya görə parlamentin sədri bununla bağlı İntizam Komissiyasına müraciət edir. İntizam Komissiyası da baxır, araşdırır və əgər belə fakt ortaya çıxarsa, o zaman İntizam Komissiyası bunu parlamentə çıxardır. Parlamentin qərarı ilə Mərkəzi Seçki Komissiyasına göndərilir.
və deputat mandatdan məhrum olunur. Statın sonu. Siyavuş Novruzov həmkarını bu proseduru gözləməməyə və istefa verməyə çağırmışdı. Rafael Cəbrayılov isə özü açıqlamasında mətbuat konfransı keçirəcəyini və jurnalistlərdən onun açıqlamalarını geniş işıqlandırmağı xahiş etmişdi. Siyasi hakimiyyət və mənsub olduğu partiya Rafael Cəbrayılovla bağlı artıq qərar verib və onun deputat vəsiqəsini girov qoyaraq borc almasını bağışlamaq fikrində deyil. Gələn həftə Milli Məclisin payız sessiyası başlayacaq. Cəbrayılov deputat səlahiyyətlərinə xitam verilməsi üçün parlamentə müraciət edəcək. Diqqət etdinizsə, Siyavuş Novruzov da ona məhz bunu təklif etmişdi. Siyavuş Novruzovun bu təklifini hakim partiyanın ümumi mövqeyi kimi qarşılamaq olar. Xatırladaq ki, Milli Məclisin payız sessiyasının ilk plenar iclası bazar ertəsi, yəni sentyabrın 30-da keçiriləcək. Ehtimal etmək olar ki, Cəbrayılov istefa ərizəsini parlament rəhbərliyinə ya toplantıdan əvvəl, ya da iclas başlayan zaman təqdim edəcək. Onu da qeyd edək ki, Kanal 13 Rafael Cəbrayılovla bağlı ilk xəbərləri tirajlayıb və görüntüləri yüz minlərlə insan izləyib. Məsələ ilə əlaqədarsa, Rafael Cəbrayılovun özündən münasibət öyrənmək cəhdlərimiz baş tutmayıb.